Dostlar namaste, sizi Bali'den salamlayıram. Bu günləri bizim pranayamalar sinifindən olan pranayamaların şahı Anuloma Viloma və yaxud Nadi Shodhan nəfəs haqqında qısaca danışacağıq və onu praktik edəcəyik. Ümumiyyətcə, nəfəs insanın bədənini və ruhunu birləşdirən bir amildir. Bir düşünün, biz nəfəsi saxlasaq, nə baş verir? Yəni insanın ruhu bədənini tərk edə bilər, əgər biz növbəti nəfəsi almasaq. Yəni o qədər önəmlidir. Nəfəs sanki bir gözə görünməz ipdir, bizim ruhumuzu, bədənimizi birləşdirən bir amil olaraq çox önəmlidir insanın həyatında. Anuloma Viloma nəfəsi bizim bədənimizdə olan o həyəcanı, qaçışı, qorxuları, çünki beyin məlumatlardan ibarətdir və məlumatlar çox olduqca, aşırı olduqca insan başlayır həyəcan keçirməyə. Yəni sənin fiziki bədənin, ürəyin başlayır narahat olmağa və bu səbəbə görə bir çox insanlar elə xəstəliklər tapırlar. Yəni onlar qaçışda olarkən fiziki bədənlərini unudurlar, zehinlərini unudurlar, yalnız qazanc, yalnız prestij, gözəl həyat, qaçış və insanlar xəstələnirlər. Yoga pranayamaları çox önəmli tutur. Hətta bəzi hallarda hərəkətlərdən də önəmli tutur. Çünki ilk yaranan yoga planetdə meditativ yoga olub, qədim monahların yoqası. Onlar oturublar və heç nə etməyiblər. Yalnız nəfəslərlə özlərini samadhi səviyyəsinə, zen səviyyəsinə çatdırırmışlar. Sonra isə Shivanın rəqsi, asanalar, hərəkətlər, o da əlbəttə ki, öz önəmini daşıyır. Çünki sənin bədənin eyni zamanda çox sağlam olmalıdır ki, sən həyatı gözəl yaşayasan, enerjiləri bədənində qoruyub saxlaya biləsən və uğurlu olmağın bir mənalı sənin nə qədər bədənin sağlamdırsa, güclüdürsə və o qədər də sən həyatda uğurlu sayılırsan. Əslində, sənin bədənin sənin haqqında çox şey danışır. Çünki sən onu heç bir pula ala bilmərsən. Yalnız sənin istəyin, yalnız sənin həyata qarşı olan sevgin sənin gözəl bədən nəticəsini verir. Anuloma Vilomaya qayıdaq. Bu çox önəmli nəfəsdir. Çünki biz Anuloma Viloma nəfəsini edərkən bədəndə olan o qarışıq enerjilər, duyğular, fikirlər, onlar təmizlənir. Bu bir. İkincisi, mən tövsiyə edirəm ümumiyyətcə hər gün bu nəfəsi etmək. Səhərlər yuxudan durdun, bu nəfəsi edirsən və səndə olan o ilahi, kosmik enerji başlayır bədənində aktivləşməyə. Zehnində olan o fikirlər, qaçışlar, lazımsız məlumatlar, hansıları ki, sən bir həftə öncə almısan, artıq o məlumat sənə xidmət etmir və sən onları beynindən çıxarmalısan. Amma zehin özü onu edə bilmir. Nəfəslərlə biz onu beynimizdən çıxardırıq. Bu çox önəmlidir. Üçüncü, fiziki bədən. Baxın, biz nə qədər bizim nəfəsimiz ritmikdir, yavaşdır, bir o qədər fiziki bədən özünü yaxşı hiss edir. Ürək, damar sistemi, ürək döyüntüsü çox bir ritmdə olur. Ürək damar sistemi ritmdə olarsa, birbaşa zehinlə bağlıdır. Zehin ritmdə olur. Sanki sən bu nəfəslə bədənində olan, zehnində olan panik atakdır, qorxulardır, həyəcandır. Bir çox insanlar işlərini itirməyə qorxusu ilə yaşayırlar, illərlə. Yəni, bu normal hal deyil. Çünki sənin fiziki bədənin zəifdir, sən qorxursan. Sən bu günləri kainatın qarşısında acizsən, o səni əzir. Bədənini möhkəmləndir, enerjiləri möhkəmləndir və sən bundan sonra həyatdan istədiyin şeyi gedəcəksən, götürəcəksən. Artıq sən güclü olursan. Hamı sənin qarşında baş əyməyə başlayır, məcazi olaraq. Yəni, güc, enerji budur.
Aniloma Viloma bizə bu günləri bunu verir. Gəlin keçək nəfəs texnikasına. Sağ əlimizin iki barmağını qatlayırıq. Burnumuzun sol tərəfini tutaraq sol qolumuzu mudrada saxlamaq məsləhətdir. Sağ dəlil açıqdır. Sağ tərəfdən tam dərin nəfəsi al. Sağ tərəfi baş barmağınla bağla. Sol tərəfi aç və sol tərəfdən nəfəsi ver. Yenidən sol tərəfdən nəfəsi al. Sol tərəfi bağla, sağ tərəfdən nəfəsi ver. Biz bu nəfəsi edirik yalnız və yalnız burunla. Yəni, ümumiyyətcə, pranayamalarda ağız hər zaman bağlı olur. Yoga edərkən də ağız hər zaman bağlı olur. Çünki sən enerji itirirsən, sən tez yorulacaqsan. Yalnız burunla nəfəs alırıq. Önəmlidir qamətimiz düz olsun. Bir də bir çox yoga ustaları və yaxud psixoloqlar, onlar həmən bu Aniloma Viloma qədim nəfəsi bir növ özəlləşdiriblər, ora dəqiqələr əlavə edirlər. Mən bunu düzgün saymıram, çünki orijinallığı itirən bir istiqamətə aparır. Onlar dəqiqələr verirlər. Misal üçün, 8 saniyə bir tərəfdən nəfəs alırsan, 8 saniyə bir tərəfdən verirsən, 4 alırsan, 4 verirsən. Qətiyyən bunu etməməliyik. Çünki bizim ağciyərlərimizin öz ölçüsü var. Yəni, hər insan individualdır. Mənim nəfəs dərinliyim, nəfəs uzunluğum, misal üçün, sənin nəfəs uzunluğunla bir ola bilməz. Bu çox normal haldır. Çünki biz nəfəsləri edərkən həcm böyüyür və eyni zamanda da hər insanın öz çəkisi var, öz cinsi var. Biz, yəni, nəfəslərin uzunluğu eyni ola bilməz. Ona görə düzgün deyil. Demək, sən 8 saniyə edirsən, 9 saniyə, 10 saniyə. Bu yalnız individualdır. Tam dərindən qaməti düz saxlayaraq yenidən edirik. Gözəl anlamaq üçün praktikanı. Yeni başlayanlar, deməli, biz barmağımızı hətta belə də tuta bilərik. Bu da bir üsuldur. Yəni, iki barmağımızı qoyuruq burnumuzun üzərinə. Və iki barmağımızla biz burnumuzu açırıq, bağlayırıq. Kimə necə rahatdır, elə edə bilər. Mən misal üçün öyrəşmişəm, belə edim. Yenidən sol tərəfi bağlayırıq. Sol qolumuz mudrada, qamət düzdür. Sağ tərəfdən burunla tam olaraq nəfəsi al. Sağ tərəfi baş barmağınla bağla, sol tərəfdən nəfəsi ver. Sol tərəfdən al. Solu bağla, sağdan ver. Həqiqətən də çox sadə, eyni zamanda pranayamaların şahzadəsi adlandırılır yoga dünyasında bu nəfəs. Nəyə görə? Çünki ən önəmli olan amili mən sizə hələ deməmişəm, indi deyirəm. Aniloma Viloma nəfəsi bizim bədənimizdə olan, bilirsiniz, enerjilər qarışanda insanlar xəstəliyi tapır. Onların daxilləri, fiziki bədəni xəstələnir. Həmən bu nəfəs səndə o yaranan müəyyən problemləri, müəyyən həyəcanı, xəstəliklərə doğru aparan prosesləri geri qaytarır. Və ən önəmlisi odur, sən bunu uzun zaman etsən, misal üçün 1 ay, 2 ay etsən, sən özünü o qədər güclü hiss edəcəksən, o qədər həyat dolu hiss edəcəksən. Sanki günəşi udmusan, yəni sən bu həyatı tam olaraq əlvə alacaqsan, çünki sənin enerjilərin bədənində aktivləşəcək. Təşəkkür edirəm diqqətiniz üçün. Videonu bəyəndisə like qoyun, mənə dəstək olun və məni də motivasiya edin. Gününüz gözəl keçsin. Namaste.